Salam, hər vaxtınız xeyr. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız siyasi şərhçi Nəsimi Məmmədlidir. Nəsimi bəy, xoş gəlmisiniz studiyamıza. Salam. Təşəkkür edirəm, çox sağ olun. Nəsimi bəylə biz referendum öncəsi cəmiyyətin reaksiyaları, eyni zamanda siyasi partiyaların mövqeyi barəsində danışacağıq. Əvvəlcə Nəsimi bəy, onu öyrənim ki, sizdən bu sizin üçün də yəqin ki, bu referendum qərarının verilməsi gözlənilməz oldu. Nə düşünürsünüz? Bunun üçün zərurət var idimi? Bunun üçün bir sosial sifarişi var idimi? Yəni, dəyişikliklərə zərurət nə dərəcədədir? Buyurun. Təşəkkür edirəm. Doğrudan da haqlı fikirdir, haqlı sualdır. Əslində, çox ciddi şəkildə analiz etdikdə aydın olur ki, burada hər hansısa bir sosial sifarişdən söhbət gedə bilməz. Xüsusilə toplumun fəal insanları, müstəqil insanlar arasında, siyasi aktiv şəxslər arasında istənilən bir kiçik, sadəcə bir monitorinq aparılsa, məlum olar ki, bu barədə cəmiyyətin böyük əksəriyyətinin heç ümumiyyətlə belə bir təsəvvürü, anlayışı olmayıbdır ki, belə bir dəyişiklik baş versin. Əslində, konstitusiya, bilirsiniz, ana qanun deməkdir. Konstitusiyanın mahiyyəti ondan ibarətdir ki, vətəndaşla dövlət hakimiyyəti arasındakı münasibətləri tənzimləyir. Bütövlükdə, yəni cəmiyyət daxilində olan istər qanunvericiliyin, istər ictimai münasibətlərin hamısını tənzimləyən ana qanun konstitusiyadır. Ona görə də konstitusiyaya hər hansısa bir dəyişiklik mütləq sosial sifariş kimi doğulmalıdır. Əgər belə bir əlavə və dəyişikliyə ehtiyac yaranırsa, bu mütləq cəmiyyətdə geniş müzakirələrdən, geniş hər hansısa bir istəkdən doğmalıdır. Çox təəssüflər olsun ki, bizdə konstitusiyaya 95-ci ildə qəbul edilən konstitusiyamız iki dəfə belə dəyişikliyə və əlavələrə məruz qalıbdır. Bunun hər ikisində faktiki olaraq sosial sifariş olmadan, hakimiyyətin güncəl siyasi maraqlarından doğan əlavə və dəyişikliklər təklif edilibdir. Bu isə ana qanuna münasibətdə hakimiyyətin bir yanaşması kimi heç bir halda təqdir edilə bilməz. Konkret olaraq referendumun keçirilməsini mən gözlənilməz saymırdım. Hələ ilin əvvəlindən təxminən iki yazımda bu barədə anonslar da vermişdim, fikir də ifadə eləmişdim ki, ölkədə konstitusiya dəyişikliyi üçün çox güman ki, belə bir təşəbbüs irəli sürüləcək. Və əlbəttə ki, mən bu təşəbbüsün heç də belə bir sosial sifariş olduğundan yox. Ölkədə bilirsiniz ki, çox ciddi şəkildə iqtisadi böhran yaşanır. Xüsusilə əhalimizin yoxsulluq səviyyəsi günü-gündən yüksəlir. Çox həllini gözləyən ağır problemimiz var, Qarabağ problemi kimi problemimiz var. İdarə etmənin bütün pillələrində bir böhran yaşanır. Xüsusilə insan hüquq və azadlıqları ilə bağlı istər hüquq mühafizə orqanlarının, istər məhkəmə orqanlarının yanaşmaları onu göstərir ki, artıq sanki bir hüquq tıxanıqlığı yaranıb cəmiyyətdə. Və təbii ki, mən düşünürdüm ki, Azərbaycanda bu vəziyyətdən qurtulmaq üçün, bu vəziyyətdən çıxmaq üçün hakimiyyət mütləq ciddi siyasi islahatlara getməlidir və bu siyasi islahatların başında konstitusiya islahatları gəlməlidir və bu konstitusiya islahatları daha çox cəmiyyəti bu problemlərdən, bu bəlalardan qorumaq üçün bir fürsət olmalıdır. Xüsusilə, proporsional seçki sisteminin bərpası məsələləri, məhkəmənin tam müstəqilliyinin təminatı məsələləri, xüsusilə, iqtisadi islahatlar üçün mülkiyyətin toxunulmazlığı ilə bağlı bir sıra aydın məqamların gətirilməsi. Mən təsəvvür edirdim ki, Azərbaycanda bu vəziyyətdən, bu sosial böhrandan, bu gərginlikdən qurtulmaq üçün mütləq konstitusiya islahatlarından başlayaraq hakimiyyət digər siyasi islahatları da həyata keçirməlidir və cəmiyyətin demokratikləşməsi üçün addım atmalıdır. Çünki əks halda bu problemlərin həlli yoxdur. Bu problemlərin həlli mütləq bir yerdə böyük bir qarşıdurmalara gətirib çıxaracaqdır. Təəssüflər olsun ki, mənim gözləntilərim görünür çox nikbin tonda olub. Hakimiyyətin referendumla bağlı... Yəni, sizin düşündüyünüz siyasi islahatlar bu islahatlar... Bunlar deyildi, əlbət ki. Mən tamamı fərqli bir formada cəmiyyətdəki gərginliyin azaldılmasını
bəlkə arzum olubdur deyə belə düşünmüşəm, amma bugün hakimiyyətin attığı addım onu göstərir ki, referendumla bağlı irəli sürdüyü təkliflər onu deməyə əsas verir ki, bizim ana qanunumuz əvvəlkindən daha da geriyə doğru mürtəci şəkil almaqdadır. Sizdən fərqli olaraq, amma bir çoxları bunu islahat kimi qələmi verirlər. Doğrusu, mən burada islahat elementləri görmürəm. Ola bilsin, kimsə belə bir fikir ifadə eləyir. İndi hər kəs sərbəst və azad şəkildə öz fikrini ifadə edə bilmir. İndi cəmiyyətimizdəki durumu bilirsiniz nədən ibarətdir. Amma mən bir kiçicik qeyd üçün bildirim ki, 95-ci ildə qəbul edilən konstitusiyamız təxminən 5 fəsil, 5 bölmə, 12 fəsil və 158 maddədən ibarətdir bilirsiniz ki. Bu maddələrə 2002-ci ilin 24 avqust referendum ilə birinci dəfə dəyişiklik gətiriləndə bunu da hər hansısa bir siyasi islahatlar kimi cəmiyyətə təqdim etmək həvəsi arzusu var idi, xatırlayırsınız. O zaman deməli qanunun təxminən 22 maddəsinə 31 dəyişiklik təklif edilmişdi və bunlar da 90% səslə güya cəmiyyət bunu qəbul etdi adı altında bu dəyişikliklər həyata keçirildi. Həmin o dəyişikliklərin xarakterini mən bir daha xatırladım. Orada deməli iki əsas amil var idi. Bunun birincisi hakimiyyət varisliyinin ötürülməsi ilə bağlı idi. Bilirsiniz ki, o zaman mərhum eks-prezident Heydər Əliyevin səhhətindəki problemlərlə bağlı onun müalicəsi həm xaricdə, həm ölkə daxilində aparılırdı. Bununla bağlı bir gündəm var idi. Hakimiyyətin ötürülməsi ilə bağlı bir mexanizmin sadələşdirilməsi, biraz da etibarlı olması üçün məhz 2002-ci ilin avqust referendumunu şərtləndirən amillərdən biri buydu. İkincisi isə bilirsiniz ki, o vaxta qədər proporsional və majoritar seçki sistemi mövcud idi və bu düzdür. Bunun da öz qüsurları var idi, bunun da öz çatışmazlıqları var idi. Amma faktiki olaraq mövcud siyasi partiyaları ayaqda saxlaya bilirdi. Mövcud siyasi partiyaların vətəndaşlarla işləməsi üçün müəyyən imkanlar var idi hələ o proporsional seçki sisteminin qaldığı müddətdə. Həmin dönəmdə bu ikinci dəyişikliyin də xarakteri ondan ibarət idi ki, faktiki olaraq siyasi partiyaların qanunlarla, konstitusiyayla hakimiyyətə gəlmə yolu qapadılsın. Faktiki olaraq bu günləri bir vətəndaş, məsələn, siyasi partiyada təmsil olunaraq pillə-pillə hər hansısa bir mərhələdə, yəni o partiyanın özünün verdiyi dividendlərlə və onun partiyaya verdiyi siyasi dividendlərlə hakimiyyət pilləsinə yüksələ bilməz. Bunun qanunvericiliklə gələn yol qapadılıbdır. Əgər mən majoritar qaydada bir seçki prosesində iştirak edirəmsə, daha mənə siyasi partiya üzvü olmağın bir önəmi yoxdur ki. Amma proporsional seçki sisteminin mövcudluğu partiyaları, xüsusilə o zaman çox güclü olan, bütün ölkə üzrə mükəmməl təşkilatı, strukturlara sahib olan partiyalar var idi ki, müxalif partiyalar cəmiyyətdə fikir diktə eləyə bilirdi, mövqe ifadə eləyə bilirdi və bunları tam sıradan çıxarılması xətti idi. Yəni, 2002-ci ilin referendumunda, mən nəzərdə tutduğum, qeyd elədiyim, həmin o 31 dəyişiklik ki, var idi, bunun böyük əksəriyyəti, həmin siyasi azadlıqların, sonra insan hüquq və azadlıqlarının, bir də hakimiyyətin ötürülməsi ilə bağlı olan mexanizmlərin sadələşdirilməsi və asanlaşmasına xidmət etdi. Bu baxımdan 2009-cu ilin referendumunu da elə mən fürsətdən düşmüşə qeyd edeyim. Həmin referendumda da, 18 mart referendumunda da bilirsiniz ki, çox əhalinin böyük əksəriyyəti məsul referendumu da baykot elədi. Siz o zamanki tarixi qaynaqlara nəzər salsanız, görərsiniz ki, əhali faktiki olaraq referendumda iştirak etmədi. Faktiki olaraq baykot elədi referendumu. Amma ona baxmayaraq, yenə də 90% səslə referendumun baş tutduğu elan edildi. Və orada da həmin dönəmdə də 29 maddəyə təxminən 41 əlavə və dəyişiklik ki, nəzərdə tutulmuşdu. Bunun da içərisində xüsusilə belə deyək, digər dəyişikliklərin böyük əksəriyyəti orada kosmetik dəyişikliklər idi. Onlar elə ciddi önəm daşımırdı. Onların olub-olmaması cəmiyyətdə nə isə dəyişə bilməzdi. Orada konkret olaraq prezidentlik üçün müəyyən edilmiş iki dəfəlik məhdudiyyətin ortadan qaldırılması, xüsusilə qabarıq şəkildə ortaya qoyulan məsələ bu idi və bununla da
yenə də Azərbaycan demokratik inkişafdan, belə deyək, vətəndaş iştirakçılığından, siyasi qurumların, vətəndaş cəmiyyətinin, cəmiyyətin siyasi həyatındakı iştirakından geri atılması addımıydı. Mən o baxımdan bundan öncəki təklif edilən o iki referenduma ona görə diqqət gətirməyə çalışdım ki, doğrudan da belə fikirlər səslənir ki, bu bir islahatdır, bu da bir hüquqi islahat kimi qiymətləndirilə bilər. Mən öz müşahidələrimi qeyd edirəm ki, bundan öncəki dəyişikliklərin heç biri islahat deyildi. Geriyə doğru addım idi, demokratiyanın məhdudlaşdırılması idi. Və çox təəssüflər olsun ki, indi də Konstitusiya üçün nəzərdə tutulan 26 sentyabrda keçirilməsi nəzərdə tutulan referenduma təklif edilən dəyişikliklər ki, var, bu 29 dəyişiklik. Bunun da təxminən 23-ü əlavə və dəyişiklikləri nəzərdə tutur. Bunun 6-sı isə faktiki yeni maddələrin gətirilməsidir. Bunları da ciddi şəkildə analiz etdikdə, xüsusilə indi hüquqşünaslar, yəqin ki, müstəqil hüquqşünaslar bu barədə daha aydın, daha geniş şəkildə şərh verəcəklər. Mən məsələnin daha çox siyasi tərəflərinə diqqət çəkmək istəyirəm, amma həm də burada bir hüquq proseduru olduğuna görə məsələyə münasibətin də ifadə edilməsi bəlkə də doğru olar. Faktiki olaraq dəyişikliklərin təxminən yarısı, 14-ü, 3-cü fəslə aiddir. 3-cü fəsil birbaşa insan hüquq və azadlıqlarının təminatını özündə ifadə edir. Burada, məsələn, 32-ci maddə şəxsi toxunulmazlıq hüququnu nəzərdə tutur. 47-ci maddə ifadə və söz, fikir və söz azadlığını nəzərdə tutur. Azadlığı hüququnu ifadə edir özündə. 49-cu maddə sərbəst toplaşma azadlığı ilə bağlıdır. Məsələn, 57-ci maddə vətəndaşların müraciət hüququdur. Bəli. Özünü orada ifadə edibdir, əks edibdir. Yəni, burada hətta 68 və 71-ci maddələrdə ifadə və informasiya azadlığı ilə bağlı məsələlər orada öz əksini tapıbdır. Fikir verirsinizsə, dəyişikliklərin daha çox ağırlığı məhz 3-cü fəslə aiddir. İnsan, vətəndaş hüquq və azadlıqları ilə bağlı bölümə aiddir. Və bunların hamısı istisnasız olaraq geriyə doğrudur, məhdudlaşdırıcıdır. Yəni, burada hansı islahatdan söhbət gedə bilər? Burada cəmiyyətə yaxşı nəvvədindən söhbət gedə bilər ki, təklif edilən dəyişikliklər və əlavələrin hamısı məhz geriyə doğru, insan hüquqlarının məhdudlaşdırılmasına hesablanıbdır. Bundan çıxan nəticə nə olacaq? Təbii ki, indi ola bilsin müzakirələrimizdə biz bu barədə danışacağıq. Cəmiyyətə hansı mesajlar verilir bununla? Cəmiyyətdən nə istənilir, nə gözlənti gözlənilir? Bunlar ciddi şəkildə analiz edilməlidir. Mən istəyirəm ki, bunun mahiyyəti barəsində danışaq. Dediniz ki, sosial sifariş yox idi və bu layihələr əlavə edilən, yəni nəzərdə tutulan dəyişikliklər hamısı geriyə doğrudur, məhdudlaşdırıcıdır. Bəs onda bunun mahiyyəti nədir? Nədən ötürü edilir bunlar? Çox, çox doğru, çox gözəl yanaşmadır. Əlbəttə, bu məhdudlaşdırmanın özü məhz hakimiyyətin maraqları ilə bağlıdır. Mən bayaq ona görə vurğunu onun üzərinə saldım ki, Konstitusiyaya artıq üçüncü dəfə edilən dəyişikliklər ki var, bu dəyişikliklərin mahiyyəti onu göstərir ki, ölkənin ana qanununa, faktiki olaraq bütün qanunların doğulduğu, bütün cəmiyyətin belə deyək də, strukturunu yaradan bir ana qanunun dəyişilməsi nə zaman baş veribdir və nə üçün baş veribdir? Sırf hakimiyyətin güncəl və mövsümü qayğılarından doğubdur. Faktiki olaraq, Konstitusiyaya edilən dəyişikliklərə nəzər salında məlum olur ki, bunun heç biri vətəndaşın xoş gələcəyi üçün, vətəndaşın özünün təminatı üçün, dövlətin inkişafı üçün nəzərdə tutulmuyor. Məhz hakimiyyət maraqlarından yola çıxılaraq nəzərdə tutulubdur. Və haqlı olaraq ölkənin, demək olar ki, sağlam kəsimi, müxalifəti, müstəqil insanları bu referendumların hər birinə etirazını ifadə edib. Bunun yol verilməz olduğu ilə bağlı hər kəs mövqe qoyub ortaya. Təəssüf ki, saxtalaşdırılan seçkilər nəticəsində, səs vermələr nəticəsində hakimiyyət bu istəklərin yerinə yetirə bilib. Və çox təəssüf ki, cəmiyyətimiz də müşahidəçi funksiyasındadır hələ də. Və bu da... Cəmiyyət barəsində bir qədər geniş danışacaq, amma mən əvvəlcə istəyirəm siyasi partiyalar barəsində danışaq. Çünki bu məsələdə daha çox siyasi partiyalar da maraqlı olmalıdırlar və onlar öz fikirlərini ortaya qoymalıdırlar. Amma siyasi partiyalarda bir
mən öz müşahidələrim deyəcəm, bir süslük görürük. Doğrudur, təşəbbüs qrupu yaradanlar var, aktiv boykot yolunu seçənlər var, pasiv boykot yolunu seçənlər var. Amma ümumilikdə siyasi partiyalar sanki yəni referenduma qarşı bir qədər biganə qalırlar. Bu nədir? Yəni artıq ölkədə keçiriləcək ölkənin mühitinə olan ümidsizliyin nəticəsidirmi yoxsa ölkədə keçirilən seçkilərə olan ümidsizliyin nəticəsidirmi? Siz necə görürsünüz bütün bunları? Çox sağ olun. Mən elə fürsətdən istifadə edim, qeyd eləyim ki, təxminən 20 yaşımdan sonra ölkədə ictimai siyasi proseslərin içərisinə atılmışam. Həmin dönəmlərdə qaynar dönəmlər başlayıbdır və bu müddət ərzində 23 seçkidə bu və ya digər şəkildə iştirak etmişəm. Bu ölkəmizdə keçirilən 23 seçkidə. Burada məntəqə seçki komissiyasının üzvlüyündən tutmuş MSK-ya qədər müşahidəçi olmuşam, məşvərəti səsoyuqlu komissiya üzvü olmuşam, komissiya üzvü olmuşam, vəkil, səlahiyyətli nümayəndə, hətta namizəd kimi də bu prosesdə iştirak etmişəm. Bu təxminən 6 referendum keçirmişik. Təxminən 6 parlament seçkisi, 7 prezident seçkisi və 4 bələdiyyə seçkisini yaxından izləmişəm. Yəni bu proseslərlə bağlı haradasa oxumamışam. Məsələn, onun içərisində olmuşam. 90-cı ilin parlament seçkisindən tutmuş bu günə qədər keçirilən bütün seçki və referendumlarda və mənim çox maraqlı, çox zəngin arxivim var bununla bağlı. Öz xüsusi qeydlərimlə və inşallah bu barədə bir kitab da yazmağı düşünürəm ki, toplumumuz üçün faydalı olan müəyyən qeydlərimizi də yazılı şəkildə çatdıraq. Əslində, yanlış olan nədir? Yanlış olan budur ki, əvvəla, Azərbaycan cəmiyyətində belə bir təsəvvür var ki, əgər qanunlar sərtləşdirilirsə, əgər ölkədə demokratiya məhdudlaşdırılırsa, ölkədə insan hüquq və azadlıqlarına təcavüz olunursa, bunun qarşısında mütləq müxalifət dayanmalıdır. Belə bir gözlənti, belə bir təsəvvür var. Və əlbəttə ki, burada müxalifətin də zaman-zaman apardığı yanlış siyasətin də rolu var ki, həmişə çalışıbdır ki, toplumun problemlərini sanki öz qucağına götürsün, öz çiyinlərini alsın və onu daşısın, onun önündə olsun. Əlbəttə, bu yaxşı bir istəkdir, amma bu demokratik cəmiyyətlər üçün lazımdır. Demokratik cəmiyyətlərə xas olan bir yanaşmadır ki, sən cəmiyyətin problemlərini nə zaman çiyinini ala bilirsən, o zaman ala bilirsən ki, sənin qanunvericiliklə müəyyən edilmiş bir çərçivən var və bu çərçivədə sənə kimsə mani ola bilmir, müdaxilə eləyə bilmir. Günləri siyasi partiyaların əgər qərargahsız fəaliyyət göstərirsə, siyasi partiyaların ən elementar daxili toplantıların keçirilməsi üçün imkan yoxdursa, siyasi partiyaların qanunvericiliklə hakimiyyətə gəlmə yolu qapadılıbdırsa, burada cəmiyyətin problemlərin çiyinini almaq təşəbbüsü çox yanlışdır. Bu cəmiyyəti faktiki olaraq biraz özündən uzaqlaşdırır, biraz da tənbəlləşdirir. Cəmiyyətdə belə bir təsəvvür yaranır ki, onsuz da əgər hakimiyyət referendumla bağlı saxta addımlar atmağa çalışırsa, zəhmət çəksin müxalifət bunun qarşısını alsın. Acaba niyə? Niyə müxalifət? Məgər hüquqları tapdanan, o azadlıqları əlindən alınan təkcə müxalifətdirmi? Və bugün banklarda, məsələn, o kredit bataqlığı içərisində boğulan, təhsil müəssisələrində övladlarının təhsil haqqını verə bilməyib, təhsil alması üçün belə deyək də, çırpınan valideynlər, məhkəmələrin qarşısında, hüquq mühafizə orqanlarının qarşısında səhərdən axşama qədər hüququ təmin edilməyən, boynun büküb dayanan insanlarımız, bunların hüquqları pozulmur. Məsələ pozulan bunların hüquqlarıdır. Amma bunlardan böyük əksəriyyətində, mən şəxsi müşahidələrimi deyirəm, yəni mən kiminsə hardasa qaralama niyyətim yoxdur. Gördüyüm budur ki, hər kəs düşünür ki, bunu müxalifət etməlidir. Niyə müxalifət etməlidir? Axı, müxalifət o zaman etməlidir ki, o zaman demokratik cəmiyyətin bir sütunu olacaq. İndi demokratik cəmiyyət mi var? Deməli, hakimiyyət nə vaxt arzu edirsə götürür, ana qanunu istədiyi formaya salır. Gəlin, əksini də mən deyim. Yəni, cəmiyyət etməlidir, müxalifət hazırına nazir olmalıdır. Xeyr, belə olmalı deyil. Bunun hər ikisi eyni zamanda hərəkətdə olmalıdır. Eyni zamanda hərəkətdə olmalıdır. Bu günləri müxalifət, mən 2002-ci il və 2009-cu il referendumlarını xüsusilə üzərinə vurğu salmaq istəyirəm. Öz üzərinə düşən işi edib. Yəni, gəlin vicdanla yanaşaq da, müxalifət onun artıq nə eləyə bilər ki? Birləşiblər də, bir yerdə mövqid ifadə eləyiblər.
Referendumun boykotu ilə bağlı qərar qəbul edəndə bir yerdə ediblər. İştirak edib yox demək lazım olubsa bir yerdə ediblər. Amma bugün biz bunu görmürük. Nəticəsi olmuyor buna görə. Faktiki olaraq cəmiyyət durub kənarda. Amma mənim dayanışmam bundan ibarətdir ki, bu günləri baxıram. Bugün müxalifətin daha sağlıklı qənaatindir. Müxalifət faktiki olaraq cəmiyyətə göstərməyə çalışır ki, mən o zaman sənin önündə ola bilirəm ki, o zaman güclü ola bilirəm ki, sənin dəstəyin var. Yoxdursa, mən bu hakimiyyətlə qarşı-qarşıya gələcək gücdə deyiləm. Dəstəyin niyə yoxdur? Bəlkə bunun bir günahı da müxalifətdədir. Mən dedim o günah nədədir. Vaxtından öncə cəmiyyətin problemlərin çinində alıb daşma istəyidir. Düzdür, hakimiyyət kifayət qədər represivdir. Bəlkə cəmiyyətin istəklərini yerinə yetirə bilməməsidir. İnamsızlıqdır. Ola bilərmi? Mən güman etmirəm bu o qədər dərin olsun. Çünki Azərbaycandakı partiyalar, çox rəngarəng partiyalar var. Yəni, xalq əgər bu prosesdə iştirak eləmək istəsə idi, mütləq siyasi qüvvələrin hansısa birini önə çıxardardı. Önə çıxardardı. Yəni, bugün baxardı, görərdi ki, çox rasional, çox prinsipal siyasət aparan siyasi qüvvə hansıdır, onun arxasında təşkilatlanardı. Vacib deyil ki, həmin o təşkilatın belə deyək, sıralarında olsun, hətta onun aksiyalarına dəstək verə bilərdi. Onun siyasətini, çağırışlarına reaksiya verə bilər. Şəxsən, mən özüm bir heç bir siyasi partiyanın üzvü deyiləm, amma... Amma elə partiyalar var ki, hakimiyyət onların çağırışlarına xeyli dəstək verirlər. Yəqin nəzərdə tutursunuz, bildiniz nəyə nəzərdə bilirsiniz, tuturum. Var, hakimiyyət də çox yaxşı, çox kombinasiyalı oyun oynaya bilir. Faktiki olaraq cəmiyyətdə bir manipulyasiya eləmək üçün partiyalar var. Hər zaman, məsələn, hakimiyyətin müəyyən etdiyi bir imitasiya var hökumətin. Təklif edir ki, bu imitasiya uyğun şəkildə davranılsın. Müstəvi təqdim edir. Həmin müstəvinin qalibi yalnız hakimiyyətdir. Orada kim iştirak edirsə, hakimiyyətin güclənməsi üçün edir. Bunu kimsə ola bilsin ki, bilsən, öz üçün narazılıqla qarşılayır. Məsələn, bəziləri ilə təsəvvür edir ki, bu bir qərəzdir. Amma yox, mən bu cəmiyyəti təhlil edən şəxslərdən biriyəm. Mən otururam, analiz edirəm, çox sayılı insanlarla görüşürəm, siyasi partiyalarla. Mənim əgər gün ərzində keçirdiyim görüşlərdən, daha doğrusu ay ərzində 30 görüş keçirirəmsə, onun birini müxalifətçilərlə keçirdirəm. 29 görüşüm cəmiyyətin başqa-başqa təbəqəsində olan insanlarla olur. Mən bilirəm cəmiyyət nə istəyir. Bax, elə gəldik cəmiyyət məsələsinə, Nəsim bəy. Mən istəyirəm ki, bu barədə də bir qədər geniş danışaq. Bu günlərim 10 adamdan 5-i bəlkə də məhəllə, bəlkə də az deyirəm. 5-i bilmir ki, referendum nədir? Bu, hansı dəyişikliklər baş verir, üzr istəyirəm, yəni alçaltmaq kimi çıxmasın, sadəcə məlumatsızlığın olduğunu çatdırmaq istəyirəm. Və belə bir vəziyyətdə maarifləndirməni kim aparmalıdır? Hakimiyyəti kənara qoyuruq. Doğru yanaşmadır. Mən özüm şəxsən referenduma start veriləndən sonra, belə bir təşəbbüs, hətta Konstitusiya Məhkəməsinə göndəriləndən başlayaraq bir sorğular aparıram. Həm şifahi sorğulardır, xüsusilə o yerlərdə ki, məsələn, elə kollektiv var ki, orada bir 30-40 nəfər çalışır. İstər bu tikinti sahəsi olsun, istər bu hansısa bir kət tərəfat sahəsi olsun, istər hansısa bir müəssisələr olsun, hansısa xidmət sahəsi olsun, fərq eləmir. Bir sorğu eləyirəm, insanlarla danışıram. Əslində, referendumla bağlı hakimiyyətin nə istədiyini hər kəs bilir. Bu ölkəmizdə A-dan Z-yə qədər bütün vətəndaşlarımız bilir ki, Konstitusiyaya hakimiyyət hansı dəyişikliyi gətirmək istəyir. Çox maraqlıdır ki, bunu bilirsiniz nədən bilirlər? Bunu daha çox dövlətin özünün insarında olan təbliğat vasitələrindən ki, təbliğ edilən detallar ki, var ki, məsələn, bu məsələlər çox önəmlidir Azərbaycan dövlətinin güclənməsi üçün, cəmiyyətin irəli getməsi üçün və xalq dərhal anlayır ki, bu, hökumətin dəstəklədiyi, hökumətin təklif etdiyi və təriflədiyi argumentlər ki, var, bunun məhz özünün marağında və cəmiyyətin zərərini olanlardır. İstəyirsiniz, bu günləri sizin kanal vasitəsilə də çıxaq vətəndaşlar arasında bir sorğu keçirək və ya heç kanalı qoyaq bir tərəfə, biz özümüz keçirək, siz də müşahidə edin. Nə qədər ki, o kamera olanda biraz çəkinirlər. Görün, hər kəs bilir, yoxsa yox, hər kəs bilir. Bəli, amma mahiyyətinin nədən ibarət olduğunu izah etməyə ehtiyac var. Hər kəs bilir ki, hakimiyyət öz ömrünü uzatmaq, özünü daha da gücləndirmək, belə deyək də, öz nomenklaturasını qoruyub saxlamaq üçün addımlar atır. Amma bunun da təbii, mahiyyəti nədən ibarətdir?
hər bəndlər üzrə, hər addımlar üzrə bu məhdudlaşdırmalar nədən ibarətdir? Bunu əlbəttə ki, təfərrüatı ilə bilmir. O baxımdan bunun maarifləndirilməsinə ehtiyac var. Amma baxaq görək, maarifləndirmə müstəvisi varmı Azərbaycanda? İndi bir neçə sizin kimi, o cümlədən başqa müstəqil qəzetlər, saytlar, hansısa media qurumları, bunların bəli, imkanları çox məhduddur, geniş deyil. Görək, Azərbaycanda mövcud olan özəl televiziyalar və dövlət televiziyası, onlar imkan verirmi, hər hansısa bir təşviqat aparılsın, hər hansısa bir fikir ifadə edilsin? Mən hətta çox düşünürəm ki, ən azından ölkənin ictimai televiziyası var. Bəli, bəli. Bunlar mütləq referendumla bağlı alternativ fikrə imkan verməlidirlər. Mən düşünürəm ki, heç bu dəfə də parlament seçkində olduğu kimi vətəndaşlara geniş şəkildə təqdimat imkanı yaradılmayacaqdır. Onda belə çıxır ki, bu ən azından müxalifət partiyalarının bir çoxlarının bu təşəbbüs qruplarını yaratması, xalq ilə bu məsələdə referendumla bağlı maarifləndirmə işinin aparılması, onların mahiyyətinin açıqlamasını, yəni sizin fikirlərinizdən belə çıxır ki, alqışlamaq lazımdır. Düzgün anladıq mı? Yəni bu cəhətlər təbii ki, müxtəlif cəhətlər var, müxtəlif cəhətlər doğmalıdır. Xüsusilə referendumla bağlı ölkə müxalifətinin bir hissəsi hesab edir ki, ümumiyyətlə bu imitasiyadır, burada iştirak etməyə dəyməz. Cəmiyyətə aidin mesajlar verilməlidir və ondan sonraki prinsipal siyasi xətt müəyyən edilməlidir. Və həmin qüvvələrin daha çox fikirləri bundan ibarətdir ki, hakimiyyətin müəyyən etdiyi müstəvinin qalibi onların özüdür. O müstəvidə kim hansı rolu götürürsə, hakimiyyətin güclənməsinə və onun maraqlarına xidmət edir. Adi, mən özüm yəni bu siyasi nəzəriyyələri çox yaxın incələyən, təhlilləyən şəxslərdən biriyəm. Bugün təklif etdiyim müstəvi ola bilər, xüsusilə mən demirəm, böyük dövlət miqyasında, yəni müəyyən bir lokal müstəvi təklif edə bilərəm. O müstəvinin üzərində hətta məni söyənlər belə mənim marağımı oynaya bilər. Yəni bu bir gerçəklikdir. Və hakimiyyət bu metodologiyadan çox ustalıqla yararlanır, çox ustalıqla istifadə edir. Mən bayaqları əvəz yerə demədim, 23 seçkidəki təcrübəmə əsaslanaraq deyirəm ki, saxtalaşdırıldığı bəlli olan seçkiyə vətəndaşı iştirakçılığa çağırmaq vətəndaşda ikrah yaradır və seçkilərdən çəkindirir. Və o insanlar bir daha nə onu çağıranlara inanmır. Bax, o siz deyirdiniz, bəlkə inamsızlıq. Məsələn, mən seçici kimi gəlirəm səs verməyə, bilirəm ki, səs vermişəm, ailə üzvlərim, sonra məlum olur ki, qohumlarımdan soruşuram onlarda, qonşularım. Qarşıma çıxan hər kəs deyir ki, mən Kamran bəyə səs vermişəm. Məlum olur ki, Nəsrim seçilib. Yəni bu, sonradan o çağırışı edən insanlar ki var, o çağırışı edən insanlara biraz belə şübhə ilə yanaşırlar ki, axı bu saxta seçkiyə sən mən niyə hər dəfə çağırırsan? Əgər bunun nəticələrini cəmiyyətə təqdim eləyə bilmiriksə biz sonda, qoruya bilmiriksə və faktiki vətəndaş da iştirak eləyə bilmir, partiyada bunu qoruya bilmir. Sən onu niyə çağırırsan? Onda tək qapıya oyun getsin, meydanda tək. Cəmiyyəti hazırlamaq istəyirsənsə mütləq. İstəyirsənsə ki, cəmiyyət ayılsın, prosesin içində iştirakçı olsun. Bugün cəmiyyət hələ də arxayındır ki, onun qarşısında və tez-tezdə çox təkəbbürlə, sanki buna adiyyat olmayan kimi yenə də səsləndirirlər. Müxalifət niyə etiraz etmir? Axı, müxalifətlik deyil bu məsələ. Müxalifət təşəbbüs qrupu da yaradıb, qapı-qapı gəzib, insanlardan hətta imzanı alsa belə, sizcə hakimiyyət o imzalara dəyər verib onları təsdiq eləyəcək təşəbbüs qrupu kimi? Qətiyyən. 40 min yox, sən 400 min imza da yığsan, özləri dəqiq imza yığsan, hakimiyyət istəmirsə, səni təsdiq edəsi deyil. Hakimiyyət istəyirsə, sənin 40 dənə imza ilə da təsdiq eləyəcəkdir. Qalanların saxta, ged otur ofisində bir yerə 50 dənə imza ataraq, yığ ilə təqdim elə. Yaxşı nümunə deyil. Yox, təqdim et və səni təsdiq eləyəcəkdir. Yəni, gerçəklikdir. Biz o mexanizmi durdura bilirikmi? Hakimiyyət elə bir humanizm, demokratik yaşam standartlarını gətiribdirmi ki, bizdə belə bir inam olsun ki, mən 40 min imzanı topladım və təşəbbüs qrupu yaratdım. Bununla kimi inandırmaq olar? Bununla bu cəmiyyətdə heç kəs inandırmaq mümkün deyil. Hər kəs, deməli, biz bu metodlardan imtina etməliyik. Biz əksinə, xalqa deməliyik ki, hüquqla, qanunla, böyük bir dövlət mexanizminin, sisteminin işlənməsinə əngəl olan hakimiyyətlə üzləyik.
Bundan çıxış yolu üçün sən təşkilatlanmalısan. Təşkilatlanmalısan, bunun mexanizmlərini tapmalısan. Oturub ekran qarşısında etiraz etməklə, narazılıq bildirməklə deyil. Prosesdə iştirak etmək lazımdır. Söhbət maraqlı gedir və sualdan suallar doğur, amma mən təəssüf edirəm ki, vaxtımız yekunlaşır bizim Nəsim bəy. Mənim hələ də bir neçə sualım qaldı ki, yəni bunları da aydınlaşdırım sizin baxışlarınızı öyrənim bu məsələlərə. Çox təəssüf edirəm. Vaxtımız yekunlaşır. Mən təşəkkür bildirirəm gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün. Qonağımız siyasi şərhçi Nəsim Məmmədli idi. Biz referendum və referendum öncəsi siyasi partiyalar eyni zamanda cəmiyyətin reaksiyası barəsində danışırdıq. Aktual verilişi bugünlük işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.